Prezident İlham Əliyev Ağdam rayonunun Tağıbəyli, Güllücə, Nəmirli və Şotanlı kəndlərinin təməlini qoyub. Prezident İlham Əliyev Ağdam rayonunun Tağıbəyli kəndinin təməlini qoyub. Ağdam, Füzuli və Xocavənd rayonlarında Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəsi Emin Hüseynov dövlətimizin başçısına layihə barədə məlumat verib. Qeyd olunub ki, kəndin layihələndirilən ərazisi 255,31 hektardır. Bura 3840 nəfərin köçürülməsi nəzərdə tutulur. Bunun üçün 885 fərdi ev inşa ediləcək. Layihələndirilən ərazi Tağıbəyli və Suma kəndlərinin ərazisindən ibarətdir. Ağdam rayonunun Güllücə kəndinin təməlini qoyan dövlət başçısına bildirilib ki, ərazisi 388,44 hektar olacaq kənddə 3992 nəfər məskunlaşacaq. Güllücə və İlxıçılar kəndlərinin ərazisindən ibarət olacaq bu kənddə 1042 fərdi ev inşa ediləcək. Buraya 113 ailənin köçürülməsi planlaşdırılır. Prezident İlham Əliyev rayonun Nəmirli kəndində təməlini qoyub. Dövlət başçısına məlumat verilib ki, buraya 3036 nəfər köçürüləcək. Bunun üçün 759 fərdi ev inşa ediləcək. Layihələndirilən ərazi Nəmirli və Şurabat kəndlərinin ərazisindən ibarətdir. Dövlət başçısı Ağdam rayonunun Şotlanlı kəndinin də təməlini qoyub. Şotlanlı və Umudlu kəndlərinin ərazilərini əhatə edəcək bu kəndin layihələndirilən ərazisi 197,4 hektardır. Buraya 3000 nəfərin köçürülməsi nəzərdə tutulur. Bunun üçün 750 ev tikiləcək.